Dağ çaylarında bol sululuq dövrü adətən yaz aylarına təsadüf edir. Daşqın təhlükəsinin qarşısını almaq üçün qaxda dağ çayları boyunca sahillər bərk edilir, mühafizə bəndləri tikilir. Eləcə də suvarma kanallarının çəkilməsi də davam etdirilir. Dağlıq rayonlardan olan Qaxda Ağçay çayının sahilində daş beton bəndin tikintisinə başlanılıb. İlkin mərhələdə 50 paqometr beton bənd tikilir. Növbəti mərhələdə daha 100 metr uzunluğunda bəndin inşası planlaşdırılır. Çay sular, daşqınların yaranması ilə yağışların qarşılarını alır. Bunun qarşısını almaq üçün qabaqçıdan müəyyən tədbirlər görür. Tədbirlərin biri daş beton bəndin vurulması. Bununla da bir kəndi mühafizəsini və əkin sahələri, müəyyən sahələrin çay sudan qorunmasının qarşısını alacaq. Bundan əlavə Ağçayın təxminən 1 kilometr hissəsində çay daşları ilə bənd tikiləcək. Həmçinin 3 kilometrə yaxın bənddə isə təmir bərpa işləri görüləcək. Eyni zamanda Kürmük çayının hər iki sahilində sıradan çıxan bəndlər bərpa olunacaq. Cari ildə Qax rayonunda suvarma məqsədi daşıyan 2000 metr uzunluğunda olan torpaq, kanallar su itkisinə yol verilməməsi məqsədi ilə beton üzlüyə alınır. Və hazırda Qaxın Qaxmuğal adlanan yaşayış massivində kanalın 500 metr hissəsində işlər davam etdirilir. Calarda 700 metr torpaq kanalın beton üzlüyə götürülməsi, Qax şəhərində Qaxmuğal kanalının 500 metr hissəsinin beton üzlə götürülməsi, Əmbərçay kanalının 500 metr hissəsinin beton üzlə götürülməsi, eyni zamanda Ağçay Qobala kanalında 300 metr hissəsinin daş beton bəndə götürülməsi nəzərdə tutulur. Qaxda suvarma suyuna tələbatın ödənilməsi üçün bu il 17 subartezyen quyusunun qazılması planlaşdırılır. Artıq quyuların qazılmasına başlanılıb. Qazılan quyular nəticəsində ümumilikdə 2000 hektara dək ərazinin suvarılması planlaşdırılır. Hal-hazırda aparılan tikinti işləri isə Güllük kəndinin ərazisində həyata keçirilir. Bundan başqa rayonun Güllük, Zərnə, Kiçik Alatəmir, Qıpçaq, Ağyazı kəndlərində və Qax şəhəri ərazisində subartezyan quyuları qazılacaq. Nigar Davudova, Röyə Qarabağlı, Vüqar Mirzəyev, Xəbərlər.